Amerika Birleşmiş Ştatlarının Wisconsin əyalətinin cənubunda naməlum şəxs polis məmurlarına atəş açıb. Qalaniusun məlumatına görə hadisə Delafield şəhərində baş verib, iki polis əməkdaşı yaralanıb. Bildirilir ki, onlar avtomobil qəzası çağırışına gəliblər, ancaq atəşə tutulublar. Hər iki zabit xəstəxanaya aparılıb, onların həyat təhlükəsinin olmadığı bildirilir. Silahlı şəxs isə hadisə yerindən qaçıb.